Hoş gördük herkese yeniden değerli izleyiciler. Herkese salamlayıram. Yine de sizinle Samir Usta'dır. Siz Samir Usta kanalına bakırsınız. Azerbaycan'ın yegane mariflendirici otomobil kanalıdır. Videoya başlamazdan evvel sizden xahiş edirdim ki videomuzu beğenirsiniz, abone olasınız ve zıngrov işarəsini aktiv edersiniz ki biz video yükləyən kimi dərhal sizin xəbəriniz olsun. Gördüğünüz gibi arkamda duran avtomobil Infiniti avtomobilidir, FX35. Avtomobil başka bir nasazlıkla gelmiştir ama benim nəzərimdən kaçmayan bir şey oldu. Həmişəki kimi sizleri yeni videolarımla təcrübləndirdiyim kimi yine de bugünləri sizleri bu videomla istedim ki tanış edem. Sizlerin de başına gelmesin bu nasazlık. Çünkü çok necə deyim, utandırıcı bir haldır. Hemen o hissini görəndə özünüz görəcəksiniz ki, yani bilmeden bu avtomobilde böyle bir şey yaranıbdı. Böyle bir nasazlık yaranıbdı. Ama bu avtomobilin nasazlığı başka bir nasazlıktır. Bu avtomobil bizim yanımıza başka bir problemle gelip, demek ki diagnostikada P1754 səhvi verir. Karobkanın irəli gedən skorusunda magnet klapanın ilişməsi və yaxud onun şnurlarının harasa zədələnməsi və ştekinin yerindən çıxması və s. və s. Ola bilsin ki bu karobkanın biz düzəldəsi olsa, bu avtomobilin sahibindən razılaşsaq, düzəltdirəsi olsa, bu karobkanı biz düzəldəsi olsa onu sizlərlə paylaşacağım yenə də. Amma bugünkü videomuz başqa mövzu. Aha, məqsəd gəldi. Sən kimi çox deyirsən bu arada? Çıxan kimi Bu arada itlə, değil mi? Haa. Çıxan kimi İndi isə gəlin sizləri tanış edim. Deməli burada nasazlıq nədir, problem nədir və siz də dərhal həmən nasazlıqdan qaçmaq üçün, gen olmaq üçün həmən səhvi etməyəsiniz və avtomobiliniz haqqında diqqətli olasınız ki, bu sizin başınıza gəlməsin. Baxın, görün bu avtomobildə necə bir, belə bir istənilmədən həm gözəl, həm də ki necə deyirlər ona, gözəl, həm də küstürücü, yoxsa abinə də, abinə küstürücü, elə yerdə. Bizim dilimizdə əhval ruhu yaratmayan bir hadisə baş vermişdir. Sağ ol, bax, məqsəd gəlməsin, atafam necə deyirlər ona. Deməli, gördünüz də məqsəd deyirdi. Yəni ki, bu avtomobildə, indi göstərəcəm sizə, həm mən avtomobil sahibindən soruşdum ki, yəni bunu özünüz belə edibsiniz, dedi ki, xeyr, özümüz etməmişik, bu təsadüfən belə olub. Həm gözəl görsənir, həm də ki, xoşa gəlməz bir haldır. Yəni ki, ruslar demiş ki, abidna da, yəni ki, hayf olubdur belə bir şey. Baxın, görün özünüz nədir o. Baxın, bu avtomobilin torpedasının üstü tam olaraq Alinkantara oxşuyur. Görürsünüz. Sanki xüsusi əl işləri gedib burada, alikantar çəkiblər üstünə, amma bu belə deyil. Avtomobilin sahibinin dediyinə görə bir gün günün altında qalıb, yaddan çıxıb, oranı o bilirsiniz də əks etdirici o onu mütləq ondan bir dənəsini alın, tam olaraq bütün əgər məcburən avtomobili günün altında saxlayası olsanız, yan şüşələri və torpedanın üstünü mütləq bağlayın. Çünki gördüyünüz kimi belə bir halda siz qarşılaşa bilərsiniz. Amma çox gözəl görünür, əziz izləyicilər. Məqsəd qərar verdi, xoşuna gəlibdi. Bunu belə saxlayacaq, deməli belə də qalmalıdır. Məqsəd, ürək sözlərini deyə bilərsən, bu barədə siz nə deyə bilərsən, Məqsəd müəllim? Bu, sizin deməyinizlə bu məqsədimə çatacaq, bu işlə yoxsa yox? Belə gəlsə heç çatamayacaq. Hələ. Olasın, kəsərsən. Əl qərəzi. Hələlik, əziz izləyicilər. Hə? Hə? Hələlik, əziz izləyicilər, gördüyünüz kimi bu avtomobilin başına belə bir iş gəlib. Həm gözəl görsənir, həm pis görsənir. İstərsəz gözəl görsənməyini günün altında saxlayıb bu formada olacaq. Yəni bu pulsuz alikantar deməkdir. Bu təbiətdən gələn alikantardır. Bir də qalsa ucuz olacaq. Bir də qalsa, hə, tarifədə görsün şişdi, köpdü. Məsləhət görməzdik. Amma ki, yaxşı ola ki, özününkü qalsın. Necə lazımdır, elə də qalsın. Atıracaq deyə alın, qoyun aynanın üstünə. Yəni avtomobilizdə belə bir nasazlıq yaranmasın. Diqqətinizə görə çox sağ olun, kanalımıza abunə olmağı yaddan çıxartmayın, videolarımızı bəyənin və sosial şəbəkələrdə paylaşın, bizdən ayrılmayın. Sizlə Samir Usta idi.